Hər vaxtınız xeyir olsun. Bugün ev şəraitində ən dadlı, ən düzgün piryanikin hazırlanmasını bölüşürəm. Mağazada satılanlardan qat-qat dadlı bir piryanik reseptidir. Qazana yarım stəkan şəkər tozu əlavə edib vam odda şəkər tozunu karamel edirəm. Şəkər tozu tam əriyib, rəngi bu şəkildə dəyişdi, artıq hazırdır. Üzərinə 2 stəkan qaynar su əlavə edirəm. Karamel hazır olduqdan sonra üzərinə yenidən 1 stəkan yarım şəkər tozu əlavə edib ocağın üzərində şəkər tozu əriyənə qədər qarışdırıram. Şəkər tozu tamamen əridi. Ocağın üzərindən aldıqdan sonra 1 xörək qaşığı darçın, 1 xörək qaşığı hil əlavə edirəm. 2 stəkan un əlavə edib un həll olana qədər qarışdırıram. Qarışımı başqa bir qaba əlavə edib qoyuram, ilıq vəziyyətə gələnə qədər soyusun. Soyduqdan sonra üzərinə 200 qram kərəyağı, 4 ədəd yumurta əlavə edib bunları həll olana qədər qarışdırıram. Üzərinə 6 stəkan un əlavə edirəm. 2 çay qaşığı çay sodasını 2 xörək qaşığı alma sirkəsi ilə öldürüb, qarışımın üzərinə əlavə edib yumşaq, ələ yapışan bir xəmir hazırlayıram. Xəmiri bu qədər qarışdırdım, artıq yumşaq bir xəmir alındı. Daha sonra masanın üzərini unlayıb xəmiri masanın üzərinə yerləşdirirəm. Yenədən 1 stəkan un əlavə edib xəmiri biraz bərkiyənə qədər yoğururam. Bərk xəmir etmirik, piryanikin xəmiri mütləq ələ yapışan xəmir olmalıdır. Xəmir artıq hazırdır, baxa bilərsiniz, yumuşaq ələ yapışan bir xəmir alındı. Xəmirin hər tərəfini unlayıb böyük bir yuxa açıram. Stəkanlı xəmiri kəsirəm. Kənarından çıxan xəmiri də yenidən hazırlayıram. Öncədən isidilmiş 180 dərəcəli sobada 15 dəqiqə bişirirəm. Bişdi, artıq hazırdır. Keçirəm glazur hazırlamağa. Tavaya 1 stəkan şəkər tozu, 1 stəkan su əlavə edirəm. Qoyuram şirənin üzəri ağarıb köprənə qədər qaynasın. Baxa bilərsiniz, üzəri ağarıb köpürdü, hazırdır, artıq ocağın üzərindən alıram. Geniş bir qaba 2 xörək qaşığı şirədən əlavə edirəm. Qaba 4-5 ədəd piryanik yerləşdirib bunu qarışdırıram piryanikin hər tərəfi glazur olana qədər.
Her tarafı glazurdur artık. Yağlı kağıt serdiğim. Soba listine düzürüm kuruması için. Üzerinin glazuru kuruyup ağarına kadar gözlədirəm. Hazırdır artık yup yumuşak hazır satılanlardan qat qat dadlı, bərəkətli, ucuz başa gələn priyaniklər hazırdır. Mən 2 porsiyon hazırladım. Siz de hazırlamışken 2 porsiyon hazırlayın. Uzun müddət saxlayabilirsiniz. Fikirlərinizi bölüşüb kanalıma dəstək olsanız çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.